Şirvan şəhər sakinindən kirli miqdarda narkotik vasitələr götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti Şəhər Regional Qrupundan məlumat verilib. Belə ki, narkotik vasitələrin qanunsuz vəziyyəti Şirvan şəhər sakini Axtar Məmmədov polis əməkdaşları tərəfindən saxlanılaraq şöbəyə gətirilib. Axtar Məmmədovun üzərində şəxsi axtarış keçirilən zaman psixotrop maddələrin və heroin aşkar edilərək götürülüb. Əməliyyat tədbirinin davamı olaraq Avtomobil Məmmədovun yaşadığı mənzilə baxış keçirilən zaman orada narkotik vasitə hesab olunan qurudulmuş marihuana aşkar edilərək götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. İstintaq davam edir.